Bugün sizlere aşılama hakkında danışmak istedim. Hansı hallarda aşılama məsləhət görünür? Hansı laborator metodlardan istifadə olunur? Cütlüklər müraciət eləyəndə birinci kişinin spermogramması yoxlanılır. 20 milyondan üstün olmalıdır və 50%-dan yuxarı olmalıdır ki, biz bu aşılamanı yerinə yetirə bilək. Əgər uyğundursa, təsdiqlənir və sonra da qadın yoxlanılır. UCM-dən keçir, onun folikuluna bakılır, folikulometriya olunur və 12-ci, 14-cü günlərdə aşılama olunur.